Hoş gördük. Dünən 28 mart 2023-cü il tarixində axşam saatlarında deputat Fazil Mustafa evinin yaxınlığında girəcəyində güllələndi. Bəs Fazil Mustafanı kim güllələyibdi? Fazil Mustafa özü nə açıqlama veribdi. Dövlət təhlükəsizlik xidmətində hansı maddə ilə cinayət işi açılıbdır? Bizim müxalifət hansı mövqeyini nümayiş etdiribdi? Azərbaycan hakimiyyəti DTX-a, DTX-a öz əlinin altındakı mediaya, Bakıdakı internet televiziyalarına və s.lərini tapşırıq verib ki, başlayın İran'a qarşı danışmağa və bu cinayəti İranın törətdiyini Azərbaycan xalqına sırımağa. Bəs İran özü hansı mövqe edir? Və dindarlar İran'da mövqeləşmiş bir neçə dindar, hansı ki, onları Azərbaycan hökuməti terror təşkilatı adlandırır, Hüseyniyə müqavimət hərəkəti Hansı ki, əvvəlki cinayətləri onların törətdiyini iddia edirdilər və onlara cinayət şığı açıblar. Onlar hansı mövqeyini nümayiş etdiriblər? Yaxın oturun, yaxın bir neçə dəqiqədə bu haqqda gerçəklərdən xəbərdar olacaqsınız. Azərbaycan hakimiyyətinin, hətta bizim müxalifətin o açıqlamaları ki, İlham Əliyevin DTX-ın Əbbəyinə yağ-bal sürtür. O açıqlamalar olmayacaq. O məlumatlar, informasiyaları verməyəcək. Doğrular danışacaqdı. Fazil Mustafa'nı gerçəkdə kim gülləliyibdi? Onu öldürmək mi istəydilər? Öldümü? Xeyr, ölmədi. Deyilər ki, avtomat silahından ataş açılıbdı. Bəs Fazil Mustafa özü deyibmi ki, avtomat silahıdır, yoxsa avtomat sözünü niyə xalqa sırdılar? Xahiş edirəm videonu bəyənin, yayım paylaşın ki, daha çox insan izləsin. Azad Söz kanalında abunə değilsinizsə, abunə olun ki, sizdən gizlədilən gerçəklərdən vaxtında Xəbərdar olasınız. İlk öncə ondan başlayım ki, deputat Fazil Mustafa vurulmadan öncə, yəni axşam saat 21:50 dəqiqə radələrində vurulduğu bildirilir. Ammaçı səhər saatlarında o media bir uzun açıqlama vermişdi və eyni zamanda özünün Facebook səhifəsində də onu yazmışdı. Niyə? İranı mı tənqid etmişdi? İran əleyhinə mi yazmışdı? Xeyr, o hakim, prezident ailəsi əleyhində işarəli yazı yazmışdı. Və bu işarəli yazıya görə də onu cəzalandırıbl. Və ə, eyni zamanda bir daşla bir neçə quşu vurmağa çalışıbdı İlham Əliyev DTX. Hansı quşlardı? Təbii ki, İran quşu. Nəyə görə? Çünki Fazil Mustafa e ə çox çıxışlarında İran əleyhinə, Azərbaycanda Şiə dindarlığı əleyhinə danışıqlar edirdi, çıxışlar edirdi, açıqlamalar verirdi və bunu həm də həm də kim oğuru olsun, ən ağırlaqatan variant bəsit formada Fazil Mustafa'nın gülləliyər İran olubdur mesajı yayılacaqdı, həm bundan danışacaqdı və həm də bunu da qəbul eləyəcəkdi. Yedizdirəcəklər xalq Deməli, bəs Fazil Mustafa nə yazıbdı? Əziz həmvətənlərim, Fazil Mustafanın yazdığı işarəli yazıları vaxtilə öldürülən Rafiq Tağı yazmışdı. Vaxtilə alim Ziya Bünyadov bucur çıxış etmişdi. Hakimiyyətin əleyhində və öldürülmüşdü. Vaxtilə Elmar Hüseynov Monitor jurnalında bucur yazılar yazmışdı, öldürülmüşdü. Fazil Mustafa isə öldürülmək yox sadəcə bizim qırmızı xətlərimiz var sən onu keçə bilmərsən və Fazil Mustafa'ya bu yazısından sonra günorta saatlarında deputat həmkarı hansı xəbərdarlığı etmişdi? Xəbərdarlıq etmişdi. Mən burada adını çəkə bilməyəcəm çünki Fazil Mustafa'nın yaxınlarının verdiyi məlumatlar olubdu ki, deputat bir həmkarı bu yazına görə sənin başın ağrıyacaq, gərək bunu yazmaya aidim. və onu tənbeh eliyibdi və xəbərdarlıq edibdi. Axırı da ki bu oldu. Bəs yazı nədir? Gəlin oxuyağın. İlk öncə Fazil Mustafa e, vurulmadan öncə bu yazını yazıb Bakı Bulvar İdarəsinə aid olan ərazilərdə çəkiliş aparmaq istəyən jurnalistlərin hələ də xəbəri yoxdur ki, burada məxfi və dövlət sirrinə dair bir sıra məqamlar var ki, onu göstərmək olmaz. Yəni burada e, istehza ilə yazır hələ ötən gün bir deputat həmkarımız da gileylənmişdi. Razi Nurullayevi nəzərə tutur çünki o da orada bir açıqlama vermək istəyirdi. Onun mühafizəçilər gəlib Bulvar İdarəsindən uzaqlaşdırmışlar ki, burada siz açıqlama verə bilmərsiniz. Yəni hecmanlığa bax. Bəs o bulvar idarəsinin sahibləri kimlərdir? Bulvarda olan bütün obyektlərin sahibləri Azərbaycan prezident ailəsinin Paşa Holdingin idarələridir, yaxın şəxslərdir və s. Və eyni zamanda ondan danışacaq. O məlumatı verəcəm ki, Fazil Mustafa bir neçə il öncə məs e, bulvar idarəsində bir obyekti, bir böyük obyekt deyil, kiçik bir obyekti e, götürmək istəmiş, amma ona verməmişdilər. Və onun incikliyi də məsələ bulvar söhbətindən bulvar arasındakı obyektlərdən incikliyi o vaxtdan başlayıbdı. Haqqında danışacağıq. Və Bir neçə il öncə bir video müsabiqəsi üçün yeri təyin etmişdim Bakı Olimpiya Stadyonunun çevrəsindəki parka Fazil Mustafa yazır. Həmin dövrlərdə məs o ə, həmin ərazidən bir obyekt almaq istəyirdi ki, yəni biznesini qursun. Yəni belə açıqını danışmaq lazımdır ki, Fazil Mustafa başqa deputatlar kimi ə, yəni böyük bizneslərə sahib olan biri deyil. O bu bizneslərə sahib olan biri deyil, sadəcə hakimiyyətin yanındadır. Cəphə hakimiyyətinə elçibəyin sırtından keçibdir hakimiyyətə, yapın yanına və illərdir ki, deputat kürsüsündə oturur və hökumətin də əbəynə yağbal sürtdür. Soruşdum ki, nədən burada çəkiliş etmək olmaz? Cavab verdilər ki, gölməsədəki qurbağalara, qurbağalar kamera görəndə rahatsız olurlar argument o qədər əsaslı idi ki, müsahibəni yarımçıq qoyub jurnalistdən üzr istəyib hadisə yerindən ayrıldım. İndi ara sıra həmin məkanə yolum düşəndə telefonda da danışm danışmıram ki, birdən oradakı qurbağaların rahatlığını pozmuş olaram. Bakı Bulvar İdarəsinin mühafizəçilərindən görünür səmimiyyəti çatmayib ki, burada da qurbağaların narahatçılığını dilə gətirsinlər. Görünür Bakı Bulvar İdarəsinin himayə etdiyi qurbağalar elit saydıqlarından özləri adlarının hallandırılmasını istəməyiblər. Sabunçu qurbağaları xalqa daha yaxın görməsi də yaşadıqlarından, məs Fazil Mustafa sabunçu ərazisində, zabrat ərazisində orada yaşayır, özünü vurğuluyor. Eee, Baçı Bulvar İdarəsinin himayə etdiyi qurbağalar elit saydıqlarından özləri adlarının ə hallandırılmasını istəməyiblər. Sabunçu qurbağaları xalqa daha yaxın gölməçədə yaşadıqlarından onlarda utancaqlıq kompleksi çoxdan ortadan qalxıb. Bir də qurbağaların yaşamadığı xeyli gözəl və yaraşıqlı parklar var. Bəlkə çəkilişlərimizi orada ə, aparasınız. Əziz həmvətənlərim, bucür kinayəli, bucür istehzalı yazını məhz vaxtilə öldürülən Rafiq Tağı yazmışdı. Gəlin dinləyən və videonu xahiş edirəm ki, yeni qoşulanlar bəyənsin, paylaşsın, sona qədər izləyin. Yəni mən sadəcə keçmişə qısa qayıdıram. DTX hansı cinayət işi açib bilirsiz siz? Birbaşa heç kəs tutulmayıbdı. Birbaşa İranı ittiham edir və Fazil Mustafa'nın danışdıqlarına görə öldürüldüyünü bildirir, yəni qüllələndiyini bildirir. Üzr istəyirəm. Bəs Rafiq Tağı vaxtilə nə yazmışdı ki, onu öldürdülər? Aziz həmmətənlərim. Rafiq Tağının Top Dağıtsan Laplandiya hekayəsindən maraqlı məqamları diqqətinizə çatdırıram. Amma bu məqalədən sonra Rafiq Tağı yazıçı yazar öldürülür. Onu da İranın üstünə atırlar çünki o da e, belə ateist idi e, və öldürülərsə İran tərəfindən qəbul ediləcəyi və bu məlumatı yayacaqları da hər kəsə bəllidir. O İlham Əliyev nəzərə tutur ölkəsini Avropa ailəsinə qatmaqla özünəcə e, qatı ziyan vurmuşdu. Axı o qan soyuq Uzunduraz şimal prezidentlərinin tayi deyil. Ola da bilməz. Bunun könlü gece gündüz nazlı düzlü arvadlar istəyir. Gənclikdən onda belə bir təsəvvür vardı ki, ölkə başçısı deyilən şəxs haçan könlünü kimi çəksə tutub belə-belə edər. Buna ixtiyarı çatır. Nədənsə bu barədə ancaq onun bazarı bağlıdır. Gərək alanda da arvadın avamını alasan. Hər şeyi dərk edən arvad təmiz fəlakətdir, 100% bədbəxtçilikdir. Ondan olsa prezidentlikdə şək motivlərini üstünlük verər. Hərəmxana öz yerində tələx də saxlayar. Gedib Avropaya girdi, burnu girməyin yerə başını soxdu, təhrik olundu. Onu bu işə evindəki dişi pələng vadar etdi. Məhərmanov aliyevanın nəzarətidir. Yox, böyük dərtdir. Böyük dərtdir. Prezident olasan, gözəllər yanından Ceyran sürüsü şəklində ötə, sən də durub ağzın sulana sulana baxasan. Düzdür, xanımı da Ceyrana bənzərlidir. Qucaqlı səhərəcən öp. Lakin bir tək gözəl ona bəs edəcək. Maşallah, käl kimidir. Üstəlik xanım ağasının bir qüsuru var ki, onu pusur. Bu iş üçün çuğul adamlar da tutub. Ancaq öz aramızdır eyni bir xörəyi nə qədər vermək olar, nə qədər yeməyə olar. Adam çiyninir. Əlaj nədir? Yeməlisən. Bu bir ər kimi vəzifə borcundur. Arvad istəməz, onda şəhvət hissizadı aşıb daşa. Şəhvət dövlət başçısının imajına xəlal gətirər. Goy səhəllər gözü tox işə getsin. Bizim Qaraqayb boyda dərdimiz var. Get sırf onunla məşğul ol. Hər səhər də ona tapşırar. Qaraqayb mövzusu seksual alovları söndürəndir. Bu ironik istehza ilə Rafiq Dağının İlham Əliyev ailəsi haqqında yazdığı bir e, məqalə idi, bir hekayə idi, oxşatmayla adını çəkmir və bundan sonra o öldürülür. İndi gələk Fazil Mustafa'nın gülləlanması məsələsinə. Fazil Mustafa qeyd etdiyim kimi İlham Əliyevin ailəsinə məxsus obyektləri e, işarəli tənqid etmişdi gülləlanmadan öncə səhər saatlarında özünün Facebook yazısında və bu bir çox saytlarda yazı kimi, məqalə kimi də dərj olunubdu. Həm burada İlham Əliyev deyir ki, bizim qırmızı xətlərimiz var. Onu heç kəs keçə bilməz. Xüsusilə də bizim boyunduruq altımızda olan adamlar, öhdəlik götürmüş adamlar keçərsə cəzalandırılacaq. Cəzalandırılıb öldürülmü? Öldürüldümü? Xeyr, öldürülmədi. Bir çiyinindən, bir ayağından yaralandı. Və əziz həvətənlərim, İlham Əliyev ikinci bir quşu vurur. İranı Bilindir ki, bu e, Fazil Mustafa İran əleyhinə danışırdı və bu hadisə baş verərsə, hamı inandığını biləcəkdir. Və əziz həvətanlarım, Hüseyniyə adında bir təşkilat var, müqavimət hərəkatıdır, özü İranda oturur və bu cür açıqlama veribdi, bəyanat veribdi. Bildirir ki, e, Hüseyniyun Azərbaycan İslam Müqavimət Hərəkatı Fazil Mustafanın terror xəbərinə münasibət bildiribdir. Özü də ki, terror adlandırır. Yəni İranın e onun altında olan. Yəni hər kəs bunu bilir ki, Hüseyniyun İranın təbəliyyində olan Azərbaycanlılar ibarət bir dindar bir qrupdur, müqavimət hərəkatıdır. Hətta ki, o dindar qrup müqavimət hərəkəti 2018-ci ildə Elmar Hüseynovun Gəncənin İdirabacının Gülləliyən Yunus Səfərovunda o təşkilata üzv olduğunu bildirirlər. Ammaçı bu hərəkəti ə e, o təşkilatın üzvləri ümiyyətlə dinlər, e, yəni onlara aid olan dinlər rədd eləyirlər, hətta terror adlandırırlar. Halbuki mən onu terror adlandırmıram. Eee irəliləyən dəqiqələrdə hər şeyin izahını verəcəyəm, səbrli olun. Onlar Milli Məclisin deputatı Fazil Mustafa Evinin qarşısında terror edilib yazıblar və hazırda xəstəxanaya yerləşdirilibdi. Və analitiklərin nəzərlərinə görə Azərbaycanda Şiəlik və İran əleyhinə cəfəngiyyatlarla tanınan millət vəkili Fazil Mustafa'nın suiqəs planı Əliyev rejiminin təhlükəsizlik xidmətlərinin işi ola bilər. Təbii ki, burada məqsəd Azərbaycanda Şiələrin həbsi və anti-İran təbliğatının dalğasının daha şiddətli şəkildə almasıdır. Əziz həmmətənlərim, və bu olaydan güləlmə məlayindən sonra davam edəcəkdir Azərbaycandakı məfsum, günahsız dindarların həbsi, repressiyalara, təzyiqlərə məruz qalması və özləri, yəni bu müqavimət hərəkatı, Hüseynin yolları e, deyirlər ki, bunu biz et, əksinə biz bunu lənətliyirik. Yəni dinarlara qarşı bir e, həbs dalğasının böyüməsi üçün rəvacdır və hətta bunu dövlət təhlükəsizlik xidməti edir. Bəli, mənim də fərziyyəm, mənim də bildiklərim və oxuduqlarım və aldığım məlumatlar əsasında çıxardığım qənayət analizim ondan ibarətdir ki, bunu dövlət təhlükəsizlik xidməti edib. Dədim kimi, iki səbəbdən çızığından çıxma, eyni zamanda bunu etməklə İran əleyhində Azərbaycan cəmiyyətinin fikirlərini yenə düşmən mövqeyə yaratmaq və eyni zamanda da Azərbaycanlı dindarları yeni səpələnməsini, yeni tutulma təzyiqlərinin olmasıdır. Bəs qeyd etdiyim kimi Fazil Mustafa Əliyev haləsini öz yazısında ilişibdir. Bulvar İdarəsinin obyektləri hamısı Əliyev ailəsinin Paşa Holdingində vəsailərində bu öz yerində. Və Fazil Mustafa qeyd etdiyim kimi bir neçə il öncə öz yazsında yazdığı kimi bir neçə il öncə həmin ərazidə obyekt istəyirdi. Amma ona verməmişlər. Demişlər ki, rədd olçuq et. Bəs əziz həmmətənlərim, Dövlət təhrikəsizlik xidməti hansı maddələrlə cinayət işi açıbdı? Bilirsiz siz? Hər şeyi əvvəlcədən düzüblər, qoşublar ə dövlət təhlükəsizliyi xidmətinin açdığı cinayət işi baxın görün nədir, nədan ibarətdir. Dövlət Təhlükəsizliyi Xidmətinin rəsmi açıqlaması 28 mart 2023-cü il tarixində saat 21:51-də Milli Məclisin deputatı Mustafa Fazilqəzənvar oğlu ilə yaşadığı evin qarşısında Bakı şəhəri, Sabunçu rayonu, Zəbrat 1 qəsəbəsi, Babək küçəsi ev 2 ünvanında Kavaşnikov konstitusiya e, konstruksiyalı avtomat silahından ataş açılaraq terror aktı törədilibdir. İndi irəlilənən dəqiqələrdə e, Must Fazil Mustafa'nın özünün açıqlamasını sizə göstərəcəm mən, deyəcəm, oxuyacam. Dövlət Təhlükəsizlik Xidmətinin mətbuat xidməti məlumat yayıb. Məlumatda bildirilir ki, terror aktı nəticəsində Fazil Mustafa bədəninin sağ çiyin qurşağına və sağ budunun aşağı üçdə birini dələb keçən güllə yarası alıb. Ona zəruri tibbi xidmətlər göstərilir, vəziyyəti stabil olaraq qalır, həyatı təhlükəsi yoxdur. Gecə saatlarında bu hadisə baş verməz verəndən 1 saat 20 dəqiqə sonra yayılan xəbərdir. Təsəvvür edirsiniz, dövlət təhlükəsizlik xidməti hadisə baş verir. Bunun bir 20 dəqiqəsi, yarım saadı polisa zəng, polisin gəlməsi falanı çəksin. Yerdə qalır 1 saat. 1 saatın içərisində dövlət təhlükəsizlik xidməti cinayət işi artıq açmış və maddələri də qoymuş və ıı, hər şey hazır vəziyyətdə. Bəs bu cinayət işini necə açıbdı? Hansı maddəni? Qulaq asın faktla bağlı Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinin istintaq başı dairəsində Cinayət Məcəlləsinin 277-ci maddəsi ilə bəs nə də bu maddə? Dövlət xadiminin və ya ictimai xadimin xidmətini və ya siyasi fəaliyyətinə son qoymaq və ya bu fəaliyyətə görə qisas almaq məqsədi ilə onun həyatına suqəst etmə fikri verinə zəhmətəminlər. Hadisə baş verib 1 saat sonra Dövlət Təhlükəsizlik Xidməti bu bəyanatı verir və bu cinayət işi açır. Bu cinayət işi Siz hardan bilirsiniz ki qanunla hətta bunu qadağan edir. Hardan bilirsiniz ki məlumatlısınızmı ki bu bu yəni konkret e, e, təhlükəsizlik e, məlumatlarıma mə almısınız siz ki bunu danışdığı sözə görə, siyasi fəaliyyətinə görə, vəsaitlərinə görə qisas almaq məqsədi ilə sürgəstə lehində qruplar. Siz bunu yəni biri var cəmaət deyə, cəmaət deməsi başqa şeydir. Fərziyyələrdir, fikirlərdir, danışırlar, deyillər. DTX kimi bir qurum, hüquq mühafizə orqanı cinayət işi açır, birbaşa paltasını qoyur ki, bu məsələ budur. Bəs əgər siz bilirsinizsə həqiqətən məsələ budur. Buna görə də əvvəldən xəbərləriniz var idisə, niyə qarşısını almırdınız? Deməli sizmı bunu yaratmısınız? Siz törətmisiniz bunu. O mənanı verir bu. Yoxsa siz bu həmişə cinayət işi açılır, başqa maddələrlə əllərində sübut yoxdursa, Yəni buna oxşar. Məsələn, bir şəxsin həyat və sağlamlığına zərər yetirmə və yaxud suyuğu qəsd öldürməyə cəhd etmək, bir deputata, dövlət vəzifəsinə və s. sülğət cəhd etmək. Amma digər ağırlaşdırıcı maddələr var, başqa şaxəli maddələr var. Sən əgər əlində sübutlar əldə etdiyin təqdirdə günlər sonra, saatlar sonra, nə bilim, hətta həftələr sonra çəkə bilər bu. Sən o birsin maddələri əlavə edə bilərsən. Artıq motivini əldə etmisənsən sən və başqa maddə qoyursan ona xidməti və siyasi fəaliyyətinə son qoymaq və fəaliyyətə görə qisas almaq məqsədilə onun həyatına suiqəst edilibdir. Yəni bu maddə ilə burada Bağ əmma burada yaranır. Bax sual işarəsi, şübhə, Dövlət Təhlükəsizlik Xidmətinin yaydığı bu məlumatda və açdığı cinayət işində yaranır bu öz yerində. Digər bir cinayət işi işə e, başqa bir cinayət maddəsində açıblar. 228.2.1. Qabaqçıdan 51 olan bir qrup şəxs tərəfindən qanunsuz olaraq odlu silah onun komplekt hissələrini döyüşdürsə tələldə etmə, saxlama, daşıma və gəzdirmə maddələri ilə yenə məsəl edirəm. Yəni Dövlət Təhlükəsizlik Xidmətinin Verdiyi məlumatda bildirilir ki, yəni o məna ortaya çıxır ki, bir silahdır. Silahın müxtəlif biri qundağını gətirib, biri turbinini gətirib, biri darağını gətirib və bayaq da başqa bir şey və onu birləşdiriblər. Bunu dövlət təhlükəsizlik xidməti bir saatın içində harda bildi? Yoxsa əvvəldən bilirdi? Bax, sual burasındadır. Sual burasındadır. Əvvəldən bilinmiş ki, əvvəlcədən cinayət maddələri artıq yazılmış, qoyulmuş və güllələnməsin gözləyirdilər. Əziz həm vətənlərim. Və məlumatlısınızmı, Dövlət Təhlükəsizlik Xidməti yəni hansı iş gördüyünü elan edirmi? Ümumiyyətlə bu cür dövlətin deputatı, ölkənin bir deputatı əgər vurulursa, əziz həm vətənləri böyük bir hadisədir. Əlbəttə ki, bütün dünyada belədir və böyük bir qrup baylanır. DTX-dan yaranıb bilər, baş prokurorluqdan, polisdən və sairələrinin və il axırlarından və təxirə salınmış təcili bir qrup yaradılır. Bu qrup xalqa da izahat verir, açıqlaməyir. Biz yaratmışıq, bu işlərlə məşğuluq, filan, filan. Xalqdan gizlədirlər. Niyə? Çünki qrufu-larını da yaratmayıblar. Bəlkə də mənim bu videomdan sonra nələrsə xalqa açıqlama verəllər və ya da nə isə bir iş gördüklərini deyəllər. Amma heç bir şey də yaratmayıblar. Özləri etdikləri şeyi özlərimə araşdıracaqlar. Bax, sual burasındadır, nöqtə də burasındadır. Əziz həvətlərim, keçəyin başqa məsələyə, avtomat məsələsinə. Vurğulanır ki, o e, deputat avtomatla vurulubdu. E, və e, avtomatla vurulduğunu isə deputat Fazil Mustafa özü deməyibdi. O bu günləri mediaya açıqlama verir. Bəs açıqlaması nədir? Açıqlaması nədir? O deyir ki, mən, yəni onun danışığından, onun verdiyi açıqlamadan belə başa düşülür ki, heç onun xəbəri olmur ki, kim hardan nə güllə atıbdı. Heç vurulanda birmilik ona güllə dəyibdi güllə dəyir. Qulaq asın. Deputat Fazil Mustafa Mart 18-də axşam saatlarında silahlı hücuma məruz qalmasının təfərrüatlarından danışıb Fazil Mustafa hadisə evinin qarşısında baş verdiyini bildiribdi. Sitat: Elə maşınla qaraja girməyə hazırlaşırdım. Birdən öz ön şüşəsində nə baş verdiyini anlamadım. Çiynimdə ağrı hiss etdim. Bundan sonra başa düşdüm ki, atəş açılıb. Atışma səsləri eşitdim. Deputat vurğulayıb ki, o daha sonra maşından atılıb darvazadan həyətə girməyə çalışıb. Bu zaman ayağından da güllə yarası aldığını hiss edib, yenə görməyibdi, sadəcə eşidibdi və hiss edibdi. İçəri keçib dedim ki, tez darvazanı bağlasınlar. Evdəkilər atəş səsinə həyətə çıxmışdı. Darvazanı bağlayıb təcili yardıma və polisa zəng etdik. Fazil Mustafa bu açıqlamanı veribdi. Bəs avtomat olduğunu niyə deməyibdi? Bu avtomatı niyə yayıblar? və şaxsan belə məlumat yaydılar, mən də belə məlumat verdim ki, avtomat olduğu bildirilir. İndi baxın, Fazil Mustafa axşam saatlarında xəstəxanada olarkən deputatlar gəlib ola və DTX-ın tabeliyində olan reaksiya TV-si, yəni bunlar DTX-ın Əli Nağıyevin mediyasıdır. DTX-ın hökuməti mediyasıdır. Sizin başınızı qatmaq üçündür. Buna əmin olun. 100% özünüz də görürsünüz, bilirsiniz. Laft TV-si, Reaksi TV-si və s. Ləri. yaxınlaşır deputatlara deyirlər. Avtomat silahından atəş açılması bir e, işarədirmi? E, İranda da Azərbaycan səphriliyində avtomat silahından hücum olmuşdu. Eyni zamanda e, Bravo Marketdə də avtomat silahından. Bunların hamısı İranınmı işidir? Bunlar bir işarədirmi? Bunlar niyə avtomatdan istifadə edirlər? Avtomatı heç kəs heç yerdə deməyibdi. Fazil Mustafa özü də demir, amma DTX İnemeji ya bu məlumatı dünən axşamdan verib və axşamdan da DTX-ın mediyası sırıylır xalqa avtomatla. Bəlkə də avtomatdır, bilmirəm. Yəni bəlkə də avtomat da deyil heç. Amma ki niyə bunu halqa e, heç kəs demir, özləri də deməyibdi, amma xalqa sırıyırlar. Xəbər kimi sırıyırlar. Bu da bir sualdır. Əvvəlcə Azərbaycan hökuməti tərəfindən törədilmiş, sadəcə e, düşmən obrazı kimlər isə yaratmaq, İranı yaratmaq. Mən həm şərh çıxlanma vermişəm və demişəm ki, İran Azərbaycanla düşməni olmasa da, İranın Azərbaycana maraqları var. Yəni həmişə istəyir ki, cənubi Azərbaycan məsələsi İranla Azərbaycanlar yaşadığı üçün həmişə özünə Azərbaycandan təhlükə kimi görür. Azərbaycan da İranla, Rusiyada Azərbaycanın, Rusiyada Azərbaycanın, Rusiyanın, yəni qonşu dövlətlər həmişə bir-birinə məsafə saxlayırlar və öz maraqlarına xidmət edirlər. Bunlar öz yerində olan bir şeydir. Amma İlham Əliyevin özünə, əziz həmmətəllərim, həmişə düşmən lazımdır, düşmən olmağı obrazı lazımdır. Bax, belə bir şeydə, belə bir şeydə desin ki, xalq uşaq pulu istəyəndə, xalq oğrulamadayəndə, ay amma ləvə oğrubaşı və ailən e, sərvətlərimizi talamaq, neftimizi xaricə daşıyıb öz ailənin cibinə endirmə deyəndə siz nə danışırsınız? Bizim İran kimi düşmənimiz var, bizim Qarabağ kimi problemimiz var, filan məsələlər, dövlətçilik məsələləri, hamı birləşməlidir və s. söhbətləri ilə xalqın başını allatmaq və öz hakimiyyətini uzatmaq bax dərinlik, incəlik nöqtə bax buradadır və çox təəssüf ki, əziz həmmətənlərim, Azərbaycan müxalifəti də burada artıq yer alır və Azərbaycan müxalifəti İlham Əliyevin əlinə oynayır. Müxalifət deyəndə açıq mən çəkəcəm adını. Milli Şura, ADER partiyası, Müsavat partiyası, hansı ki biz onlardan nisbətən nəsə bir gözləyirik. Amma başlayıblar deməyə ki, bu terrordur, hansı ki heç nə bir heç kəsə demir ki, bu terrordur, yoxsa bəlkə birini gülləliyiblər. Bəlkə, bəlkə biri birini gülləliyiblər. Bəlkə bir-birini öldürmək istəyibdi. Siz nəyə görə İlham Əliyevin yeməyinə, əbəyinə Yağ ya, bal sürtürsünüz. Milli Şura Əli Kərimlinin çıxışını gördüm mən, qınıyıram bunu, qınıyıram. Əh, AxCP funksioneri Fuad Qəhrəmanlının açıq yazısını gördüm ki, birbaşa İranın, yəni DTX adı deyirsə, Fuad Qəhrəmanlı da o, o, yəni istədiyi şəkildə də yazıbdı. Hörmətli Gültəkin Hacbəyli yazır, yazır ki, deputata qarşı olunmuş bu hücum terror, Azərbaycan dövlətinə qarşı, dövlətçiliyinə qarşı bir hücumdur. Ee, yəni, yəni deputat Azərbaycanın Hansı ki bu qoyun deputatlar Azərbaycanın dövlətçiliyi dirmirmi? Azərbaycan dövləti deyəndə deputat mı nəzərdə tutulur? Deputat Azərbaycan dövlətidirmi? Niyə İlham Əliyevin yeməyinə çörəyinə siz yağ bal çürtürsünüz? Niyə belə bu çıxışlar edirsiniz siz? Şiddətlə qınayıram və Müsavat Partiyasının ümumiyyətlə bir funksioneri, deməli Ramiz Əmiraslanlı deyir ki, Ramiz Əmiraslan Əmiraslanı Müsavat Partiyasının ikinci, üçüncü adamıdır. O yazıb ki o daha bir sətir yazıbdı Agentura şəbəkəsi Kalaşnikov avtomatı ilə şəhərimizdə meydan sulayırlar. Bütün agentura şəbəkələri məhv edilməlidir. Sən müxalifət partiyası, insan hüquqlarını dəm vuran adamsan, İlham Əliyevin DTX-ın çörəyinə yağ bal sürtsənsən və deyirsən indi, yəni bununla deyirsən ki, bütün dindarları siz qırın. Agentura şurası şəbəkəsi deyəndə məs dindarları nəzarət tutur. İlham Əliyev də bunu deyirdi. Dövlət Təhlükəsizlik Xidməti də bunu deyirdi. Siz niyə bunu deyirsiniz? Siz niyə bunu deyirsiniz? Bunlar öz çıxışlarında İlham Əliyevin xeyrinə işlər görürlər. Yəni mən başa düşürəm əlinizdən bir şey gəlmir, iş görmürsünüz. Adınızı qoymunusunuz, partiya adınızı qoymunusunuz, liderlər, amma heç bir işlə məşğul deyilsiniz siz. Heç bir işlə məşğul deyilsiniz ancaq danışmaqdan. Mən başa düşürəm ki, indi sərçən qıraqdan bir çıxıb biri deyəcək ki, siz niyə buna münasibət bildirməmişsiniz? Bəs müxalifət nəsinə? Müxalifətdən bir şey eşitmədim heç mən. Ə sizin işiniz kiməsə nəsə eşitdirmək deyil. Sizin işiniz iş görməkdir. Təəssüf ki, iş görmürsünüz. Deyəndə ki, mən bu işi görə bilirəm. Gəlin bu işi görəyin. Gəlin bu işi görəyin. Bunu da görmürsünüz. Ümumiyyətlə e, İlham Əliyevin istədiyi mövzuların həmişə Qarabağ məsələsini siz də çeynəyirsiniz, qeyinirsiniz, danışırsınız. İlham Əliyevin işinə yarayır. Araba problemi ne kadar oldukça. bəs İlham Əliyev də həyatda yaşayacaqdır. Çox dərinliyə getmək istəmirəm, amma qınıram, şiddətlə qınıram. Ümumiyyətlə susum da. Yəni bu mövzunu ümumiyyətlə danışmayın. Əgər danışıbsiz, xalqın istəyi, bax mən ə, heç, heç bir çıxış etmədim. Sadəcə məlumatı verdim ki, deputat Fazil Mustafa Güləvənmibdir. Dövlətə axşam saatlarında o məlumatı verdim, çıxış etdim, bir neçə dəqiqəlik videodur, xəbər xarakterli videodur. 100 neçə min adam baxıb, onun 120 min, 130 min, 150 min adam baxıbdı və hamısaqda yazılır niyə ölməyibdi hamı qınayır, hamı pisliyini istir. Hə siz kimsiniz? Millət deyirsən, millətin adından danışırsan. Millət də bulları istəmir də. Millət də bulların ölməsini istəyir. Millət də bulların raddolub çıxıb getməsini istəyir. Siz nəyə kimi, yəni İlham Əliyevə işləyirsiniz siz? Bu sualı verirəm, bu demirəm ki, işləyirsiniz. Amma sualı verirəm. Siz onda bir mövqeyinizi qoyun ki, nə ilə məşğulsunuz siz? Qınıram və bu şəkildə də xahiş edirəm. Yəni siz də qınıyin. Harda çıxış eləyirlərsə, artıq şəhərlərdə yazın ki, iş görün. Hörmətli flankəs, canlı yayında müsahibəsinin görüşüdür. İş görün. Bəsdirim danışdın. Qoyun danışanlar bax Avropada otururlar, sizdən daha cəsarətli danışırlar. Sizdən daha cəhəsrətli iş görürlər. İlham Əliyevin evlərinə, ailəsinin evlərinə girirəm. Oğurluqlarını ifşa edirəm, açıram sənədlərlə. Bunları mən edirəm. Bunları mən edirəm. Vaxtı başqaları edir. Siz iş görün, iş. İş görün. Əziz həmvətənlərim, baxın, 2018-ci ildə Yunus Səfarov gülləladı. Azərbaycan cəmiyyətində böyük bir abı hava var idi. Bunları lənət oxuyurdular hamısından ki və haqq qazandırırlar ki Elmar Vəliyev bu icra bacısı quldu icra bacısı yaxşı olmuşdu gülərlə. Yunus Səfərov məzhab qəhrəmanı elan edilmişdi. Məz O vaxtda çünki xalqın da bir e, etiraz abı havası var idi. Baxmayaraq ki, Gəncədə insanların gözünü belə qırmışdılar, gözünü qırmışdılar, qorxutmuşdular vəsəl yenə də buna nail ola bilmədilər. 2019-cu ildə xalq yenə güclü idi. Hətta e, müxalifət bir mitin keçirə bilirdi. Yəni xalq var deyəsə müxalifət keçirirdi mitinqi. Amma müxalifət yavaş-yavaş buxarlandı, yoxa çıxdı. Müxalifət ancaq danışmaqdan başqa bir işə yaramadı. Xalq da dedi ki, mənə danışma, elə danışmağa qulasırıq da bura da qulaq asır, bura da qulaq asır. Amma müxalifətin işi iş görməkdir və indi İlham Əliyevin yanında olurlar bizim bu addlarını çəkdik müxalifət. Nədə? Yəni kritik məqamlar da. Bax bu kritik məqamdır. Sən burada görəcəyin ən yaxşı iş susmağındır. Sus danışma. Sən nəyi pisliyirsən? Xalq pisləmir. Xalq deyir, yaxşı olubdu. Sən niyə pisliyirsən? əzəmətəllərim. Yəni bunları mən demək istədim. Baxın, e, müxalifətdə e, funksionerlərindən kimsə həbs olunurmu ümiyyətlə? Yox, həbs olunmur. Niyə həbs olunsunlar ki də? İlham Əliyevin istədiyi kimi müxalifət yerinə yetirdilər. Danışmaqdır. Ordakıların daha artımı biz burada danışırıq. Azərbaycanla danışa bilməyənlər, müxalifət liderləri, ən datı müxalifət partiyasının rəhbəri olsun, ondan daha artıq sərt, ondan daha artıq ifşa edici faktlarla, ondan daha artıq iş görürəm mən. Hə. Yəni də hökumət İlham Əliyevdə baxır deyə orada danışırlar. Donusa daha betəni danışırlar. Burda Azərbaycanda bunlar danışır. Mən niyə bunu unutdum ki? Nə danışırlar gözlə. Amma kritik məqamlarda, belə məqamlarda İlham Əliyevin deyən xanın istədiyi açıqlamaları verirlər. Amma Müsavat Partiyasından bir nəfər, e, yəni bir nəfərin çıxışı mənim xoşuma gəldi, yazısı xoşuma gəldi. Həssis e, hansı ki, Arif Acılı rəhbərliyini heç qəbul etməyən bir tərəfdir. Aliya Yaqublu. E, Aliya Yaqubunun bir yazısı oldu. Mən onu istəyirəm ki ə oxuyam əsasən məsələn Fazil Mustafa silahlı hücum xəbəri yaylar yayılmaz hadisəni terroraklı adlandıranlar oldu. Yanlışdı çünki olmaya da bilər. Hakimiyyətin xarici düşmən təbliğatında qoşulanlar ya bilərəkdən xarici düşmən dırnaqarası dırnaqarası yazıbdı. Qoşulanlar ya bilərəkdən ya da bilməyərəkdən Cəsisov kampaniyasını da dəstəkləmiş olurlar. Bax ay müxalifət ay Əli Kərimli ay Qubadibadovlu, Aygül Täkin xanım, Hacıbəyli, Ay Fuad Qəhrəmanlı. Hələ mən bu oxuduqlarım da bəziləri hansı ki, qatı müxalifətçi Azərbaycan da hesab olunurlar. Bax, Aliya Yaqublu peçat qoyubdu. Peçat qoyub və nöqtəni də qoyubdu. Hakimiyyətin xarici düşmən təbliğatına qoşulanlar, ya bilərəkdən ya da bilməyərəkdən Cəsisovun kampaniyasına dəstəkləmiş olurlar bu cür məsələlərlə terror adlandırmaqla. Bunun fərqində olmayan müxalif siyasətçiləri xüsusilə ehtiyatlı olmağa çağırıram. Təbliqatın yönü dəyişsə, terror sparışlarının qərbdən gəldiyini deməyə başlasalar, hədəftə sizlər olacaqsınız. Dələlсиз, sübutsuz sizləri tutmağa başlayacaqlar. Zahid oruc dünən qəlblə bağlışıb, hələrə eyham vurub, artıq həm də Əli Kərimli demiş, siz belə məsələlərdə adi Facebook istifadəsi kimi münasibət bildirməməlisiniz və s. və illə xır. Əziz vətəndaşlarım, bu ə düzdür, qısa dedim amma yarım saat çəkdi. Xahiş edirəm bu verlişi yayım, paylaşım, daha çox insan izləsin. Burada gerçəklər danışılır və bu hadisənin törədəndidir Azərbaycan tərəfidir. Yəni bu mən demirəm ki, konkret əlimdə sübut var. Analizlər, gördüyüm, aldığım məlumatlar arasında çıxardığım qənayətlərdir. Kör adam sadəcə bunu görə bilməz. Xahiş edirəm paylaşın ki, başqa insanlar da izləsin İlham Əliyevin yalanlarına aldanmayaq. Bu oğru hakimiyyəti, bu quldur başını başımızdan ataq və bütün müxalifəti xalqı da buna səfərbər eləyirəm mən. Yalançı İran, Qarabağ və sair şoularında alqəçi olmayın, istifadəçi oyunçu olmayın, İlham Əliyevin oyunçuları olmayın. Sağ olun.